Hər vaxtınız xeyir olsun Əzxanla. Qarşıdan istiya günləri gəlir və bugün qərara gəldim sizlərə sarafanlarımızı təqdim edim. Baxın, belə bir kokteyl sarafanlarımız var. 42-50 ölçü aralığında, özəlliklə gənc kiloluq xanımlarımız üçün Piana markasından. İlk modelimiz 150 manatdır. Daha sonra ikinci modelimizdən son bir ədəd belə bir gözəl ştapildən sarafanımızı təqdim edirəm sizə. Ölçümüz qalıb 38-44 ölçü aralığına uyğun olacaq modelimizin. Qiyməti modelimizin 150 manatdır xanımlar. Belə bir gözəllik. Daha sonra sizə çıxışlar üçün sarafanlar təqdim edəcəm. Hansı ki, lüks marka Verda'dan gözəl sarafanlar izləyəcəyik. Modelimiz şahmat üslubunda, belə bir gözəl modeldir. Və bulqari belə bir zəncirlərlə işləməklə belə bir modeldir. Həm çıxışlara, həm gündəliyə seçim edə bilərsiniz. Ölçü aralığı 42-50 ölçü aralığındadır. Üzərinə istəyə zövqə görə atqılar seçim edə bilərsiniz. Material, baxın, belə mirvari pörl parçadır. Leopard fonda. Fon leoparddır. Print, gördüyünüz kimi, şahmat. Rəngi isə mirvari rəngi. Modelimiz 42-50 ölçü aralığındadır. Qiymət 205 manatdır. Daha sonra eyni markadan, Verda əsərlərindən növbəti gözəl bir sarafanımızı sizə təqdim edəcəm. Belə bir ipeksi, gözəl bir viçerni axşam gecələri üçün, şam gecələri üçün belə bir özəl, gözəl bir sarafan modelimiz var. Bunlar çıxışlar üçündür. Baxın, belə bir dekor işləməklə, qızılı qaşla belə bir gördüyünüz kimi ip üstündə və üzərinə atqılar seçim edə bilərsiniz. Ölçülər modelimizdə 42-50 ölçü aralığındadır. Qiymət 180 manatdır. Parça ipək atlas tərkiblidir. Qara qaruqlarla belə bir gözəllikdir. Növbəti modelimiz rəngarəng bir. Yenə də çıxışlar üçün, yay axşamları üçün, gecələr üçün belə bir gözəl özəl rəngarəng sarafanımızdır. Veçerni stil sarafanlar təqdim edirəm. Qiymət 150 manatdır. Ölçü 42-48 ölçü aralığındadır. Mirvarilərlə gördüyünüz kimi əvəz olunub iplər. Belə bir gözəl model izlədiniz. Növbəti modelimiz yenə də sevilənlərdən biridir. Belə bir özəl gözəl modelimizdir. Parça pambıqdır. Ağ kant var önündə. Çox belə stil tərz gözəl bir sarafandır. Kokteyl sarafandır. Həm gündəlik giyinə bilərsiniz, həm bir yay axşamına davetiyəyə də seçim edə bilərsiniz. 42-50 ölçü aralığındadır. Qiyməti 120 manatdır bu gözəllik. İlk təqdim etdiyim sarafanlarımız kokteyl sarafanlarda çıxışlar üçün. Növbəti storylərdə gündəlik sarafanlar təqdim edəcəm.